Vüqar, bunu oxu, bu uzundur. Mən bir dənə bunu oxuyum, onu deyərsən mən indi inşallah. Oxu, xülasəni denə mənə. Burada soruşur ki, tohid əhli də cəhənnəmə girəcək. Qardaşım, tohid əhli... Aleyküm salam. Tohid əhli... Ümumiyyətlə, cəhənnəmə gir... cənnətə girmək olur iki cür. Yadda saxlayın. Yadda saxlayırsınız. Cənnətə girmək olur iki cür. Bir, ibtidəən... Nə deməkdir? Başlanğıc olaraq, əzab görmədən. Allah subhanahu ve teala hamımızı əzab görmədən cənnət əhli etsin. İki, məələn deyirlər. Məələn. Məələn, yəni cəhənnəmə girəndən sonra cənnətə girmək. Cənnətə girmək olur iki cür. Bir, ibtidəən. Bir başa, başlanğıc olaraq, əzab görmədən. İki, məələn, cəhənnəm əzabı görəndən sonra birbaşa cənnətə girənlər kimlərdir? Onlar ki, müttəqilərdir. Qiyamət günü gələcəklər, onların həsənətləri, savabları günahlarından çoxdur. Onlar birbaşa cənnətə gedirlər. Allah subhanahu və teala vəd verib onlara cənnəti. Kimlərə? Kimlərin ki, savabları tərəzidə günahlarından çox gələcək. Və bir də o günahkarlar ki, onların tərəzidə həsənətləri azdır, günahları çoxdur. Lakin Allah subhanahu və teala istəyəcək ki, onları bağışlasın. Onlar birbaşa cənnətə gedəcəklər. Hə, belə olur yoxsa yox? Hə, söhbət edirsiniz? Nə dedim? Qiyamət günü gələcək insanlar, qardaşım, onların günahları çoxdur. Savablarından tərəzidə. Amma Allah istəyəcək ki, onları bağışlasın. Onlar birbaşa cənnətə gedəcək. Belə insanlar olacaq yoxsa yox? Belə insanlar olacaq, qardaşım. Günahkardır, asidir, amma Allahın istəyi altındadır. Allah istəyib onları bağışlayır və onlar birbaşa cənnətə gedirlər. Birinci hansı idi? Savabları günahlarından çoxdur. Onlara vəd verilib cənnət. Birbaşa cənnətə gedirlər. Aydın daxil. Bundan nə başa düşülür? Tohid olur iki cür. Tohid olur iki cür. Tohid var səni cəhənnəm əzabından qoruyur. Tohid var səni əbədi cəhənnəmdə qalmaqdan qoruyur. Düzdür? Tohid olur iki cür. Var tohid səni cəhənnəm əzabından qoruyur, birbaşa düşməkdən qoruyur. Tohid də var ki, səni əbədi qalmaqdan qoruyur. Birinci, kamil tohiddir. Kim Allahın hüzuruna kamil tohidlə gələcəksə, onlar birbaşa cənnətə gedəcək. Bir də var, tohidin əsli yerindədir. Tohidin əsli. Bu tohid səni əbədi cəhənnəmdə qalmaqdan qoruyur, xilas edir. Çünki tohid əhli əbədi cəhənnəmdə qalmayacaq heç vaxt. Əslinlə gəlirsən, var kamilliyinlə gəlirsən, var əslinlə gəlirsən. Əslinlə gəldisə, artıq əbədiyən cəhənnəmdə qalmaqdan qorundun. Kamilliyinlə gəldinsə, birbaşa cəhənnəm ümumiyyətlə görmürsən. Cəhənnəm ümumiyyətlə görmürsən.